Salam dostlar, hər birinizə xoş gəldik. Bu videomuzda sizə 3 deməli aprel tarixində keçirilmiş buraxılış imtahanı məzunlar üçün, yəni keçən il məzunları üçün keçilmiş buraxılış imtahanının suallarını təqdim edəcəyik. Gəlin başlayaq 31-ci sualdan. İkinci dərəcəli üzvün olduğu sual cümləsini müəyyən edin. Deməli ikinci dərəcəli üzvlər bilirsiz ki, təyin, tamamlıq və zərflikdir. Düzdürmü? Bəlkə bilirsiniz axı. Aha. İkinci dərəcəli üzvlərimiz təyindir, tamamlıqdır və zərflikdir. İndi gəlin baxaq. Səs gün hamısı buna görədir. Bilirsiniz ki, üçün ötrü görə qoşma olduğuna görə sərbəst xəbər kimi işləməz. Bilirsiniz axı qoşma qoşulduğu sözlə birlikdə cümlə üzvü olur. Düzdürmü? Tamam. İndi ona görə xəbəri götürdüm buna görədir. Nə buna görədir? Səs güyün hamısı. Bu da bir söz birləşməsidir, düzdür? Səs, yəni 3-cü növ formasında olacaq da səs güyün hamısı. Deməli, burada ə, baş yüksvidir yalnız. Düzdür? Bu xəbərimdir. Bu da mübtədamdır. Yəni bizdə 2-ci dərəcəli yük söz olmadı. 2-ci dərəcəli yük təyin. Tamamlıq zərfli idi. Sən nə gözəlsən? Ay gözəl. Deməli gözəlsən xəbər. Kim? Sən. Xəbər bilirsiniz hərəkət bildirir və xəbəri tapandan sonra kim nahara sualımı verirəm, mübtəna tapıram. Ay gözəldə bilirsiniz ki, xitabdır. Xitab bu da bir qaydamız olsun ki, xitab cümlə üzvünə olmur. Cümlə üzvü bir xitabdır, bir də ara sözlərdir. Yəni modal sözlərdə biz ara sözləri bilirik ki, bunlar deməli cümlə üzvü olmur. Burada da yenə uşaqlar mübtəda xəbər var. Yəni ikinci dərəcəli üz yoxdur. Məktəbin ən fəal şagirdidir budur. Demək uşaqlar, budur xəbərdir. Əvəziylə ifadə olunub, düzdürmü? Odur, budur. Kim budur? Məktəbin. Bax uşaqlar, bunu silirəm elə bilincə. Bax bunu siləndə nə yerdə qalır? Məktəbin şagirdidir. Məktəbin şagirdidir uşaqlar, neçə növ təyini söz birləşməsidir? Fikir verin, bə buralığı siləy. Məktəb sözün kökü, n yiyəlik hal. Bu tərəfində yiyəlik, bu tərəfində şagird i, mənsubiyyət, düzdür? Bunu tam. Şagird i Bu tərəfində yiyəlik, bu tərəfində mənsubiyyət. Neçə cür növ olur? 3-cü növ. 3-cü növün arasında söz yiyəşdiyi demə görə uşaqlar, deməli bu ümumi götürülür. Çünki 3-cü növü parçalaya bilmirəm hər tərəflə. Ona görə bütöv götürürəm. Budur kim məktəbin ən fəal şairidir. Burada da yenə mübtədə xəbərim var. 2-ci dərəcəli söz yoxdur. Kim razı olacaq? Aysədir. <coughs> Aysədirisilirəm çünki xitabdır. Xitab cümlə üzvü olmur. Xitab nəyidir? Çağırış bildirir. Aysədir. I görüşləsə çağırış nidası da şular var. I e eh hey. kim razı olacaq? Deməli, bilirsiniz ki, burada da bir qaydamız yatmırsa salaq ki, hansı feillərdir ki, təkcə qalmırlar. Yəni onlar belə deyildi, ancaq bitişirlər. All, eat, bir də bil. Yəni bunlar bütöv götürülür. Yəni olacaq yox, razı olacaq. Təkrarlayırəm. Niyə razı olacağı götürdüm? Çünki tərkibində all, eat və il olanda bitiş olur. Razı olacaq kim? Kim? Mən sizdən soruşdumsam, mübtədə nə ilə ifadə olunur? Deyirsiz, sual əvəzliyi. Baxın, kim var da burada, düzdür? Kim də bilirsiniz ki, sual əvəzliyidir də. Yəni kim sual əvəzi deyilmi? İsim əvəzliyidir də. Kim razı olacaq kim? Yəni burada kim sual əvəzliyi olduğuna görə bir də sual əvəzliyi ilə ifadə olunur mübtədəmdə. Yenə baş üzvlərdə ikinci dərəcəli üzv yoxdur. Onların fikirləri necə qəbul olunacaq? Bax, yenə deyirəm, ol et bil təkcə götürülmür, qəbul olunacaq, götürüləcək. Nə? Onların fikirləri <coughs> mübtəda. Neylə ifadə olunur desəm, üçüncü növ, düzdürmü? Onların fikirləri, yenə deyirəm, onlar sözün kökü "ın" yiyəlik, fikir sözün kökü "lər" cəm, cəm heç, "ı" i, mənsubiyyət. Yiyəy yəni yanda mənsubiyyət olur da. Üçüncü növdür. Baxın indi, amma burada bir də var necə? Bax, onların fikirləri necə qəbul olunacaq? Necə? Yəni burada necə tərz zərkət zərfi də uşaqlar, yəni necə qəbil olacağını bildirir, tərzini bildirir. Mən sizdən soruşsam ki, tərzi hərəkət zərfini nə ilə ifadə olunub? Deyirsiz, deməli zərflə, yəni necə zərfininə əvəz ə, tərzi üzü istəsəm sual əvəzliyi ilə ifadə olunub. Niyə, uşaqlar? Çünki necə sual əvəzliyi nədir? Əsas nitiklərinin əvəz edir də. Burada necə əvəz eliyib də zərfə əvəz eliyib. Ona görə sual əvəzliyidir. Açıqcasına sözünə Yalnız leksik şəkilçilərin işləndiyi nəzərə alaraq ə, doğru fikri müəyyən edim. Deməli, sözün kökü aç, açıtdan açıq, düzdür? Sözün kökü açdır da. Açıb ki, açıb ki açıq olub. Cəssnəcəsnə də bilirsiz ki, zərf düzəldən şəkilçidir. Zərf düzəldən şəkilçilər hansılardır? ca idi, casnə idi, ən idi, lay idi, da idi, dani idi, düzdür? Sonra anə yanə var idi o na yana açı əki var idi uşaqlar çapəki məsələn deyir çapəki süzdü necə ki süzdü çapəki və yaxud da zarafat yana zarafat ana yana yəni indi casına da bütöv gətirilir uşaqlar tərkibini görək təhlinə kök leksik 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 yəni 3 dənə leksik yox 2 dənə leksikdir getdi tərkibində leksik şəkilçi 2 variantıdır e, yox ıqvarax uşaqlar orada ıq neçə variantdır 4 variant hardan bilirəm 4 variantdır Dörd variantda olması üçün tərkibində qapalı sait olmalıdır. Qapalı saitdə də uşaqlar bilirik ki, ı, -dı, i, -dı, u, üdür. Ə e, deməli bu 4 variantda getdi. Sözün kökü və düzəldiyi nitq hissəsi bir-biri ilə sinonimidir. Uşaqlar sözün kökü nədir? Bax fikir verin belə şeylərə. Sözün kökü açdır. E, düzəldiyi nitq hissəsi də açıqdır. Düzdür? Hardan bilirəm düzəldiyi nitq hissəsini? Sonuncu leksiki silirəm. Bax bu sonuncu leksiki silirəm. Qalır yerdə nə? Nə qələrsə o düzəldildi, açıq. Açıq necədir uşaqlar? Feildir, düzdür? Yox, üzr istəyirəm. Açıq qapı. Necə qapı? E, sifət. Hə, sifət oldu da. Məsələn deyirəm açıq ürəkli. Necə? Hansı ürəkli? Amma aç, nə et? Aç burada feildir. Sinonim nə idi? Eyni nitqlisəsi. Baxdakidan burada sinonim sözünü görürsünüzsə, sinonim eyni nitqlisəsi olmalıdır. Eyni nitqlisəsi. Amma biri feil, biri sifətdirsə, deməli eyni nitqlisəsi deyil. Başlanğıc soruşması açıqcadır. ə başlanğıc sorma açıqcası yox. Başlanğıc forma, nə idi başlanğıc sorma? Bütün, yəni leksik sonun belə deyə də başlanğıc forma deyəndə leksik nə qədərsə o qədər götürürsüz. Bütün leksikləri götürürsüz. Burada da bütün leksik olanı açıqcasına da, açıq cəsində, yəni açıqcasınadır. Bax, hansı itkisindən yaranması deyirsə, ad sözün kökü ilk leksikcasına. Hansının itkisindən yaranması deyirsə, sonuncu leksiki silirəm bura qədər. Amma başlanğıc forma deyəndə nə qədər leksik varsa o qədər götürürsüz. Aydındır? Deməli, başlanğıc forma deyəndə nə qədər leksik oldusa hamısı, yəni açıqcasına özü oldu başlanğıc forma. Amma hansı itkisə ilə yaranması dedilsə, sonuncu leksiki silirsiniz, açıq qalır. Sözün kökü və yarandığı söz fərqli nitqsinə aiddir. Bəli, dedim kimi, kök açdı, fel idi. Amma yarandığı nitqsinin itkisəsi sonuncu leksiki siləndə, yəni açıq sifətdir. Deməli fəelin nitqisəsinə aid oldu. Altına xətcikilmiş feillər haqqında nəzər alan e, deməli uyğunluğu mənədir. Mübtədə yoxdur və hərəkətin subyektliyi məlum deyil. Baxın uşaqlar, nə mübtədə yoxdur, nə də e, subyekt yoxdur. Uşaqlar, e, ümumi etdən çıxarmayın ki, subyekt məlum deyilsə, siz baxın fikir verin, subyekt məlum deyil, ikisinin də məlum deyil. Deməli subyekti məlum olmayanlar uşaqlar, məçhuldu. Bir də şahssizdir. Niyə? Məcəldə bilinmir kim iş görür, düzdür? Şəxsizdə ümumiylə subyekt olmur. Yəni şəxs yoxdur ümumiylə. Amma məcəldə e, subyekt var axı. Əgər e, desəm mübtəda var. Amma iş görən bilinmir. Heç birində iş görən bilinmir. Amma şəxsizdə ümumiylə yəni əlaqəsi yoxdur. Ona görə bax subyekti məlum deyil, mübtədası da yoxdur. Mübt mübtədası yoxdusa avtomatik şəxsizdir. Amma mübtədası olsa Amma iş görən yenə məlum olmasa məçhuldur. Aydındır uşaqlar? Deməli, subyekt məlum deyilsə, biz ya məçhul götürürük ya da şəxsiz götürürük. Amma mübtəda varsa məçhuldur. Amma mübtəda yoxdusa şəxsizdir. Subyekt hərəkəti öz üzərində icra edir, öz üzərində icra edirsə, yəni qaydışdır. Dəyimiz kimi, yəni özü üzərində iş görsə qaydır elə bilər ki, öz üzərində. Subyekt hərəkəti başqasına icra edir. Bilirsiniz ki, yekxana növümüz icbar növü. Yəni özü etmir, başqasına göndərir. Hərəkət bir neçə subyekt tərəfindən görünür, olunur. Bu da qa qarşılıqlı birləşmək. Düzdür uşaqlar? Məsələn, deyək ki, quzular mələşdilər. Bir yerdə eləmiyiblər, yəni mələşiblər də, nə bilim, əskələ döyüşlər bir yerdə. Deməli, birləşdir. Dan <coughs> enən rahat bizə birinci başlayırıq qaydışı. Düzdür? ə e, yo, xeyr, baxın məsələn, Tiyan Şan dağları ətəyində ə, Ərəb ordusu ilə Çin ordusu görüşdü, düzdür? Gör e, deməli e, görüşdü, qarşılıq birgəli növüdür. Deməli bura düşər 5. Düzdür? Ayinur müəllim şagirdlərə piyaza çəkdirirdi. Yekəxana, yəni icbar. 4. Burada verilən bütün e, göstəricilər əməl edilib. Deməli əməl edilib xəbər nəyə? E, göstərişlərə, hansı göstərişlərə? Burada bütün göstərişlərə Hansı bütün göstəricilərə, burada verilən bütün göstəricilərə. Baxın, kirvin uşaqlar, burada müftədə yoxdur. Müftədə yoxdur. Nə müftədə yoxdur, nə də əməl edilib, kim tərəfindən əməl edildiği yoxdur. Nə subyekt var uşaqlar, nə də müftədə yoxdur. Deməli bu şahssizdir avtomatik. Yəni mən düşünmədən bura biri yazacam. Eee, deməli, Səməni xoşbəxtlik gətirən amil kimi həmişə tərənnüb edilmişdi, bax. Tərənnüm et, tərənnüb edilib, xəbərdir, düzdür? Nə Səməni? Bax fikir verin, müftədə var. Var. Mübtədası varsa, amma bilmirik kim tərəfindən tənəmm edilib də, yəni bunu hansı e, şəxsət elib bilmirik. Deməli mübtədası var, amma subyekt məlum deyil. Deməli məçhuldur. Aydındır? Bax, yenə burada deyirəm. Deməli mübtədası ol, e, olsa, mübtədə olsoz olsa, amma kim tərəfindən edildiyi bilinmirsə məçhuldur. Amma şahssizdə, məsələn, bura da biz birə şahssiz dedik də. De. Niyə? Çünki səbəbimiz var idi. Nə iş görən məlumdur, yəni subyekt məlumdur. Nə də mübtəda yoxdur. Burada mübtəda vay idi? Yox. Yazın orta yol olduğundan təbiət yaşıdığına bürünmüşdü. Təbiət özü bürünüb də, düzdür? Bu da qaydışdır. Bu da oldu 3. Bu formatda uyğunlaşdıracaqsınız. Qeyrəməyən əvəzlik. Amma elələri də var ki, bu peşəni sevmir. Burada bu, o bu, düzdür? İşarə əvəzliyidir. Belə keçsə vay halımıza, elə keçsə, belə keçsə, düzdürmü? ə yenə işarə əvəzliyidir. <coughs> Nəyi əvəz eləməyin də dem uşaqlar sizə? Deməli, ə, bu peşəni sevmir. Hansı peşəni? Bu peşəni, düzdür uşaqlar? Sizdə burada sifətə vəzifəliyib. Hansı peşə? Bu peşə. Amma belə getsə, burada belədən sonra getsə sözü var. Getsə hərəkətə aid olduğuna görə deməli burada belə nəyə əvəzliyib uşaqlar? zərfə vəzli, çünki zərfdən sonra fel gəlir. Burda getsə deyirsiniz, işarə vəzli idi, amma nəyə əvəzilib? Zərfə. Çünki əvəzlik əvəz el indi axı. Bir səf atdım, attım atdım, atdım, onu təkrarlamayın. Bir səf atdım, attım atdım. Yəni burada biridir, çünki biri olmaz axı. Biri səhv atdımı? Onu təkrarlamayın. Hə, biri səhv atdımı? Onu təkrarlamayın. <coughs> uşaqlar, orada burada biri sözlüdür. Yəni deyir, biri səhv atdımı? Onu təkrarlamayın. Bəli, burada bilirik kimdir biri? Yox, qeyri-müəyyəndir. Orada biri olanda düzgün gəlmir. Nələr olmur bu dünyada? Hə, burada da bu dünyada da. Bu dünyada, o dünyada, bu dünyada, yenə də işarə əvəzliyidir. Nəyə vəzifəli uşaqlar? Sifətə vəzifəleyib. Hə, hansı dünyada? Bu dünyada. Burada da biri səhv addımı. Kim biri isməvəzə eləmişdi, düzdür? Sual verəndə elə bilinkim kim biri. Onun nə e, iş, nə isə yazdığını, hə, nə isə yazdığını gördünüzmü? Nə isə kim isə qeyri-müəyyən, yəni yazdığı nədir, bilinmir, nə isədir. Burda da yenə qeyri-müəyyən əvəzlikdə, düzdür? Bilinmir. Yəni qeyri-müəyyən nə isə yazdığını. 3.5 oldu. C. Əsas nitqisəsi o olmur. Deməli kimi əvəzlik olur, olur. Bax, məsələn, birinci qoşma kimi deyim sizə. Məsələn, deyir ki, sənin kimi olacağam. Mən özümü bənzədirəm, yəni sizə deyirəm, sənin kimi olacağam. Bənzədirəm? Bənzədirəm təbii ki. <coughs> Bir də deyir ki, uşaqlar, kimi gəlir, kimi gedir? Kimi gəlir bu dünyada, kimi gedir bu dünyada? Bax, qısaca yazdım. Kimi gəlir, kimi gedir, düzdür? Bilirsiniz, gələn kimdir? Yox. Yəni qeyrinməyən, yəni, indi keçdiyə burada qeyrinməyən əvəzliyi var idi uşaqlar mə burada. O da eyni şeydir. Yəni bilinmir kimdir. Yəni qeyri-müəyyəndir. Həm əsas, deməli, hə, bizə əsas nitqəsini işlədəsin deyir. Heç köməkçi nitqəsini demir. Amma yenə eşlətdik. Sonra A ah, nida kimi olur. Məsələn deyir ki, ə, ah balam ə, gəlmədi. Bir də deyir ki, ah çəkmək, nə çəkmək? Ah çəkmək, düzdür? Yəni ana ah çəkdi. Nə çəkdi? Ah isimdi. Deyəsən. Deyir ki, uşaqlar, ə, deyəsən ə, gəlməyəcək amma şəbə bildirəm modal sözlər və idi düzdür elə bil elə bil ki cuya deyəsən düzdür dey deyəsən gəlməcək. Bir də deyir ki bunu ona deyəsən, bunu ona deyəsən. Deyəsən. Yəni fel kimişdən düzdür? Ə sizən bir də soruşum, fel də hansı şəkildədir? Siz deyəcəksiz arzulu şəklində. Niyə? Çünki de Ay ya, çaş ona deyəsən. Düzdür? Ay ya şəkilçisi arzu deyilmi idi? Getdi. Müxtəsər. Müxtəsər ümə düsturu. Məsələn, hansı vırma düsturu? Müxtəsər. Düzdür? <coughs> bu da getdi. Amma sanki işləmir axı uşaqlar. Çünki sanki modal sözü. Düzdür? Deyir ki, məsələn, sanki ə, onun başına su qaynar tökdülər. Bu bənzətmə müqayisə qoşması var idi. Ən sonda sanki elə bil quya. Bizim o üç, ə, elə bil ə, sanki bir də quya vergüllə işlənməyən və bulara da etdən çıxarmayın ki, bunlar vergüllə işləmir. Modal sözün vergülə işləməsi necədir? Əvvəldə gələndə özündən sonra, ortada gəlirsə modal sözün həm özündən əvvəl, həm sonra, sonda gələndə özündən əvvəl. Bax, yadımıza saxlayaq. Deməli, modal söz əvvəl gəlirsə özündən sonra, ortada gəlirsə, nə edirəm? Hər iki tərəf, hər iki tərəf sonda gəlirsə özündən əvvəl. Yəni sonda gəlibsə özündən əvvəl. Əvvəl gəlibsə, yəcümən əvvəlcə özündən sonra. Orta gəldisə, hər iki tərəfə qoydum, gördünüz? Sonda gəlibsə özündən əvvəl. Amma sanki elə bir guya qoyulmayıb. Qoyulmur bunlarla. Və əsas məqsədim işləmir sanki. <coughs> Ə g h h kimi, aha. Xoş uşaqlar. Belədir, bizim qaydamız ki, q-dan sonra sait gələ bilər, q-dan sonra samit gələ bilər. Bir də q-dan sonra üçnə gəlmir elə bilirik. Düzdür? Uşaqlar, sait gələndə q olur, bu bir qaydadır. Q-dan sonra sait gələndə q olur, samit də gələndə heç nə də gəlməyəndə x olur. Burda q q kimi oldu, düzdür? Burdakı q nə olacaq? q olacaq. Niyə uşaqlar? Çünki sait gəl baxı. Q-dan sonra heç nə gəlməyibsə yenə x olacaq. Bax, Q-dan sonra heç nə gəlməyibsə x olur. Üfüqdə də ki, bilirsiniz ki, k kimi olur. Çünki alınma sözlərdə üfüq, şəfəq, görürsüz, bizim e, bu yazdırım sizə. Deməli, hansı sözlərdir? Üfüqdür, şəfəqdir, monoloqdur, dialoqdur, sadiqdir və bu sözlər və saitimsiz sözlər uşaqlar. Mənə demişəm bax, q-dan sonra heç nə yoxdursa x-dır. Amma bu üfüqdür, şəfəqdir, monoloqdur, dialoqdur, sadiqdir. Bu sözlərdə heç nə gəlmirsə k olur. Yəni üfük bu formada. Şəfəq. Bax, q-dan sonra heç nə gəlməyəndə x olmurdu. Niyə x olmasın? Yəni şəfəq bu formada olmurda, hə? Da. Şəfəx olmur. Nə olur? Şəfəq. Çünki Heç nə gəlmirsə x deyilməsi milli sözlərə aiddir. Bunlar alınma sözlərdir. Bax bunlar alınma sözlərdir. Alınma sözlərdə q heç nə gəlmirsə x kimi olmur, k kimi olur. Nə də alınma sözlərdə. Amma milli sözlərimizdə q-dan sonra heç nə gəlmirsə nə olur? x. Samit də gələndə x olur, bir də sait gələndə q olur. İndi nə oldu uşaqlar? Deməli əc sıxdı da, düzdür? Çünki deməli, bax qonaq olmaq, düzdür? Elə el, bilən ki, əvvəl bunu bu formada gəlsək olma. Bax bu q-ya heç nə eləmirəm. Düzdür? Qonaq deyə bilmərəm ki, digərsiz ki, q-dan sonra sait gələndə yı-ya çevirmir, amma burada qonaq demək olmadığına görə qonaq. Burada q-dan sonra sait gəldiyinə görə demişik q-dan sonra sait gələndə yəni, ğ. Q-dan sonra heç nə gəlmirsə x. Gördüz? Q, ğ, x. Q, ğ, x. Bir də dedim kimi üfüq, şəfəq, monoloq, dialoq, sadiq sözlərində heç nə gəlməyəndə x yox, nə k olur. Əgər burada uşaqlar versəydi ki, qonağın özü, qonağın özü, təbii ki burada x olacaqdı. Niyə? Milli sözdüm axı, qonaq deyirik. Ona görə cavab oldu A bəndi. <tik> Digərlərənə də baxaq istəyirsiniz? Deməli qayıq g qayıq heçnə yoxsa x-dır. Bu lax çünki samit gəlib x-dır. Şəffaq bu formada olur. Qara heçnə q-dır. Quş quşdu, quş qanadı. Elə q-dır. Yenədən nöq, nöqsanı da bilirsiniz də uşaqlar. Nöq san. Hansı qaydadır uşaqlar? Q-dan sonra çar samit gələndə k olur. Bax q-dan sonra çar samit gələndə k olur. Nöq sən oldu nöqsən. Bu formada da gəl, yəqin ki, bildiniz. Hansı cümlədə o bu əvəzli mübtəda kimi işlənib? O heykel böyük Sabirə qoyulmuş abidədir. Bilirsiniz ki, mübtəda deyəndə kim, nə, hara? Düzdür? Sualına cavab verir. O heykel böyük Sabirə qoyulmuş abidədir. Hansı heykel? O heykel. Hansı sualına cavab verdi? Deməli, mübtəda kimi yox ə sifət. Yəni indi sifət deyələ bunu cümlə üzvü kimi yazanda sizin üçün. Yəni sifət nə olur? Təyin olmur? Təyin edir də hansı ölkəl o heycan. O gəmi dənizin e, digər sahilinə üzür. Baxın, hansı gəmi? Yenə hansı sualına cavab verir? E, yenə də hansı sualına cavab versə sifətdir. Yəni nit hissəsimiz sifətdir uşaqlar. Cümlə üzvü kimi də təyinün təyin edir. Deməli uşaqlar 3-nü 5-i silərəm. 3-5-i siləcəm. Niyə sildim? Çünki onlar təyindir. Bizə mübtəda deyir. 1 2 4. O bizim həyat heyətə keçirdiyimiz tədbirlərdən biridir. Nə o? Və yaxud da bu bu da uşaqların hazırladığı modeldir. Nə bu? E, bir də e, dörddə bu heç kim e, heç kimi yolundan döndürə bilmədi. Nə bu? Düzdür? Yenə məktəbdədir. 1 2 4. Bir də uşaqlar gəlin bunun Virgülün işlənməsinə baxaq. Bu gün sizə ə, deməli bu formada düşübsə, gələn il bəlkə də, yəni növbəti sınaqlarda görüşsənsə, vergül işlənməsi düşə bilər. Baxın uşaqlar, o b-dan sonra bu bir qayda kimi yadda saxlasaz, sizə xeyir olacaq ki, uşaqlar. Deməli, o b-dan sonra isim gəlsə, sifət gəlsə, say gəlsə <laughs> feyl bir də zərf gəlsə. Hə bir də köməkçi nitq hissəsində modal söz gəlsə, vergül qoyulacaq. Nəniyəcək? Qoyacağıq. Deməli, nə zaman? İsim, sifət, say, feyl, zərf, modal söz gəlsə vergül qoyacağıq yalnı köməksiz nitqlərlə verilər qoşmadığı ədaddır, bağlayıcıdır. Bax, köməksiz nitqsinə modal sözü qoyuram ha. Qalanlarında qoymuram köməksiz nitqsinə. Əvəzliyin özü belə gəlsə qoymuram. Yaxşı? Bax məsələn, o, bizim. O-dan sonra nə var? Biz. Mən, sən, o, biz şəxs əvəzliyi getdi. Bundan sonra nə var? Da. Köməksiz nitqsi getdi. Köməksiz nitqsi qəsd qoymaram. O bu, heç kimi. Heç kimi bilinmir kimdir, qeyriməyə əvəzliyidir, getdi. Deməli uşaqlar 1, 2, 4 var. Ey bax burada 1, 2, 4. <coughs> üftdə olması ilə yanaşı onlarda vergül işlənmir. Səbəbini də izah elədim ki, biz əgər obu-dan sonra əvəzliyi görəriksə, əvəzliyi görəriksə qoymuruq. Və yaxud da köməkçi nitqlər var, e, onları görsəm qoymuram. Təbii ki, istisna hansı köməkçi nitqisidir? Bu dan söz. Euler Venn diaqramı əsasən səf fikrini müəyyən edin. Hər kəsi qorxudan köhnə silah yanımda Elxan'ın əlində idi. Baxın, hər kəsi qorxudan köhnə silah yanımda idi, yəni Erxan'ın əlində idi. Deməli, burada əlavə nəyə əlavəsidir? Xəbərin əlavəsidir. Dədim kimi burada e, əlində idi, həmin dəqiq yanım, yanımda idi deyə bilərəm. Ona görə xəbərin əlavəsidir. Tibbatsı, şəfqət və mərhəməti gözlərində əks solunan bu xan qadın xəstələri bir-bir bir, -bir, e, bir dəqiqəyə tək qoymurdu. Tək qoymurdu qoymurdu kim tipacı bir də qadın hansı qadın şəfqət və mərhəməti gözündə əks olan e, qadın burada da təyin əlavəsi olur düzdür baş yüz əlavəli işlənmişdi bu birə uyğun olacaq düzdür 1 bu düzdür va birə əlavə elib də sonra xəbərin əlavəsi var ücretsiz edirəm uşaqlar. Burada təyin əlavəsi yox. Mübtədaan əlavəsidir. Ha? Niyə mübtədaan əlavəsidir? Çünki baxın, tip bacısı mübtədadır. Yəni əlavə buna aid deyil. Əlavə nədir? Özünün <coughs> əvəz sözü, təyin elə deyilir də, təyin edir. Yəni tip bacısı kim? Eee, tip bacı mübtədadır. Neylə işlənib? Bir də nə mübtədadır, amma işlənməsi təyinlə işlənir. Yəni şəfqət və mərhəmətli gözündə əks olunan bu qadın Yəni tibb bacısı kimdir? Burada qadındır. Amma belə deyə də şəfqət və mərhəməti gözündə əks olunan təyinlən işlənməsi deməkdir. Ay indi degani burada əlavə mübtədiyə aiddir. Niyə? Çünki baxın tibb bacısı kimdir? Buna baxırsınız də? Tibb bacısı kimdir mübtədə. Və ya bəqa da demək yanında idi. E, əlavə niyə aittir? Xəbərə aidd deyil. Yəni yanımda idi. Burada da mübtədiyə aittir. Sadəcə işlənməsi təyinlən işlənib. Yəni burada əlavə qadın əlavə elir də sadə mənim şifrəsə mərhəməti gözündə əks olunan təyindir. Baş yüz əlavəli işlənmişdi. Bu doğru götürdük. Yəni baxın buna götürüb də 1-ə götürüb. Elə bil ki buna götürüb 1 2-ni. Buna götürüb 4 5-i. 4 5-i. 4 5-i. Ortaya götürüb 3. Xəbərin əlavəsi var? Hmm, bəli, xəbərin əlavəsi var. E, deməli Ə həbili baş üz əlavəli işləmişdi. Uşaqlar bura ortaya götürürəm də. Çünki x-in x-i də baş üzüdür də. Burda xəbərin əlavəsidir, burada mübtədanın əlavəsidir. Sadəcə təy ilə işlədi. Yəni baş üz əlavəli işlənmişdi. Bir yanlışdı deməli. Dədiyim ki, uşaqlar, biri niyə yanlış götürdüm? İzah elədim ay, yəni e, hər ikisinə aid olmalı idi, amma bu biri buna aidd ancaq. Xəbərin əlavəsi var. Bu 2 buna aiddir. Hə, 2 buna aidd də budur ha, götürüb ikini. Deməli bu düzdür. 2 düzdür ə iki düzdür, iki düzdür, iki düzdür. Biz yanlış axtarırıq. Əlavə təyin ilə əlaqəli idi, 3-ə aiddir. Yəni bu atıb uşaqlara fikir verin, 3-ü ortuya. Amma 3 bura almalı idi. Niyə? Yəni 3 bura olmalı idi, çünki əlavə təyinlə işlənib ə, bunda da fikirin şəfqət mərhəməti gözündə əks olan hansı qadın şəfqət və mərhəmətə tək qoymurdu? Kim? Qadın, hansı qadın şəfqət və mərhəməti gözündə əks olan? Yəni burada təyinlə işlənib, burada işlənir. Yəni 3-ü bura götürəcəyəm. Deməli ancaq bu yanlışdır. Deməli 1 3 götürəcəm. Bir də 4. Əlavənin izah etdiyi cümlə mürəkkəb sözlə ifadə olunub. Tipbaçsı söz birləşməsidir. Yəni mürəkkəb söz deyil uşaqlar. Ona görə 4 də yanlışdır. Müftədə əlavəli işlənmişdi. Deməli biz müftədə əlavəli işlənmişdi. Bura götürməliyik də. Biri e buna. Baxın, e tipbaçsı kim? O, bu baxaq, 5. Düz götürüb, düz götürür. Deməli doğrudur söz birləşməsin astı tərəfində bir leksik şəkilçi var. E, deməli, düz olub ki, düzəlib, düzəlib ki, düzəldib, e, düzəldim ki, düzəltmə sözü oldu, düzdür? 3 dənə leksikdir burada. E, dondurma zavodu. E, don, don, hə. Sonra dondurma zavodu, burada donub ki, dondurub, dondurma da ki, yenə zavodu, 2 leksik, düzdür? Təmizləyici təmiz, təmizdən təmizlə, təmizlədən də təmizləyici. Neçə leksik var? Yenə 2 leksik var. Solda nə qaldı? Şular burda. Saxlama kamerası. Deməli sözün kökü nədir? Sax yox, saxla. Ma. Bir də leksik var, aha. Cildləmə, cilt cilddən cildlə məmə iki dənə leksik var. Bizə nəyi soruşurdu? Bir dənə leksik var, oluğunu soruşur, desən. Söz birləşməsinin aslı tərəfi, aha. Deməli uşaqlar, bilirsiniz ki, söz birləşməsində ilk növbədə birinci tərəf aslıdır, ikinci tərəf əsasdır. Bunu bir qeyd elədik ki, birinci tərəf aslı, ikinci tərəf əsasdır. Və bizdə bir dənə leksik şəkilçisi olduğunu bayaq izah elədim sizə. Sadəcə buradan nə eləyəcəm sizə? Deməli manın e, leksik olduğunu soruşur, bir də qrammatik olduğunu soruşur bizdə. Yəni bu dəfə leksik düşüb, gələn dəfə nə düşə bilər? Grammatik ola bilər, düşsün. Deməli uşaqlar, leksik və grammatik. Grammatik olanda yaddan çıxarmırsınız felin şəkilçisi olur inkar. Yaxşı? Məsələn deyir ki, e, yemə. Düzdür, burada mamma -ma var. Ye yemə. Burada ma grammatikdir niyə? Çünki inkar elir. Yəni yeməyi tutdum yemə deyir də. Yəni burada yemə deyirsə bizə inkar bildirir. Yaddan çıxarmır. İnkar niyə aiddir? Olur felə. Deməli bu qrammatik şəkilçidir. Amma dediyim kimi, məsələn deyir ki, alma, alma. Bilirsiniz də, məsələn deyir ki, ıı, çörəyi alma. Cümlədən asılıdır, çünki ıı, bilirsiniz ki, alma bir var qida olaraq alma olsun, bir də var almamaq mənasında da. Yəni məsələn alma, çörbə burada bu cümləyə baxın, çörəyi alma. Burada al sözün kökü ma nə olub? Qrammatik şəkilçi olub. Niyə? Çünki inkar bildirir. İnkar bildirdikdə qrammatik olur amma bayaqları vardı məsələn düzəltmə söz düzdür e, görürsüz məniyə baxanda təbii ki məsələn deyir ki evi düzəltmə hə təbii ki burada nədir inkardır düz, düz sözün kökü düzdən düzəl düzəldən düzət mə mə evi düzəltmə burada inkar bildirir bu inkar bildirirsə qrammatikdir amma qeyd etdiyimiz düzəltmə söz yəni burdakı artıq düzəltmə söz burada düz, düzdən düzə, düzəldəndən düzət, ma mə artıq leksikdir. Niyə? İnkar bildirmir. Ma mə inkar bildirəndə qrammatik olur. Aydındır? Amma qalanlarda dedim də təmizləyici, nə bilim, dondurma, sonra dır da izah elimi istirsiz. Dır yenə də dır da leksik şəkilçisi kimi də ola bilər, qrammatik şəkilçi də ola bilər. Nə zaman leksik olur? Dırdan sonra ma qatdıra biləcəm. Dırdan sonra ma qətirirsən leksikdir. Artıra bilmirənsən mi? Qrammatikdir. Nə zaman dır leksik olur? Deməli, vaxt dondurma. Donuq, dondan indi gəldi məsələ burda dır. Ma leksikdir, çünki inkar bildirmir, düzdür? Ma leksikdir. Səbəb əgər inkar bildirsə qrammatik olar, düzdür? Deməli, inkar bildirmədiyinə görə leksikdir. Dır görəy e, nədir? Leksikdir, qrammatik. Nə zaman dır leksik olurdu? üzerinə maq artıra biləndə. Don, dondurmaq de deyə bilərəmmi? Yəni bu mənə silim elə bir ki, bura bir də maq artırım. Dondurmaq deyə bilərəm? Bəli. Deməli, dirdən sonra maq artıra bilirəmsə leksikdir. Xeyli əziyyət çəkəndən sonra axtardığımız, deməli, mağaranı tapdıq. Tapdıq, xəbərdir. Bax, sual versəm indi tapdıq əstan çıxarmır. Həmişə belə bir şey deymiş uşaqlar. Bax, xəbərdə bir də nə sizi çaşdıran bular da. All et bil. Siz bunları görəndə tərkib yaratdığını görə bilərsiniz. Yəni harda ki all et bil gördüm, onda bitçi götürədim. Batan burda oldu sözü olsaydı, bitçi götürəcəydim. Çünki all et bil bitçi olur. Aydındır? Hansı xəbərlərdir ki tək olur? Var, yox, lazım. Əsas işləyən nədirəm? Var, yox, lazım. Bir də gərək də. Bunlar isə ayrı olur. Yəni burada səf var sözü varsa tutalım və ya da lazımdır. Məsələn bizə belə bir cümlə verilib ki, məsələn cümlənin sonunda nə var? Lazımdır. Düzdür? Avtomatik xəbəri bir götürdüm, tək götürdüm. Çünki var, yox, lazım tək götürülür. Var, yox, lazım tək götürür. Amma hansılar bitir götürülür? Ol, et, bil. Bir də idi də təbii ki, idi tək olmaz axı, idi bir də tək olmaz axı, idi əvətlə bitişər. Ona görə var, yox, lazım ayrı, qalanları bitiş tapdıq nəyi? mağaranı. A, hansı mağaranı? axtardığımız mağaranı. nə vaxt? xeyli əziyyət çəkəndən sonra. indi bunu deyim uşaqlar sizə. Deməli burada sonra bilirsiniz ki, sonra qoşmadır, düzdür? zaman qoşması. qoşmada ki qoşmada ki neyinir qoşma özünən əvvəlki sözə qoturur. Yəni burada qoşma, yəni belə deyim də siz belə götürə bilərdiniz də. E, nə vaxt tapdıq sonra, hansı sonra? Məsələn, tutalım deyirəm. Amma götürə bilmərəm niyə? Çünki burada uşaqlar sonra qoşma olduğuna görə nəyisə biticəcək, əvvələ biticəcək. Amma xeyli əziyyət çəkəndən, yəni burada andan andan ə ondan əndən məsələsinə görə artıq burada nə vaxt e, demə axtardığımız mağarana tapdıq, xeyli əziyyət çəkəndən sonra, yəni bir götürdüm də elə bilək ki. Ah, bax belə. Deməli zəflik təyin, zəflik təyin. Ə, deməli burada nəyi tapdı uşaqlar mağaranı? Yəni, Mütəda niyə götürəm ay mənim? Nəyi mağaranda? Yəni kimi nəyi tamamlıq deyil? Mütəda kiminə har olar? Tamamlıq kimi nəyi? İndi cavab olacaq deyə variantı. Bax belə. Bax günlü bu qədər. Üzünüzdən məğlif olun. E, bir az suallarımız belə deyək də. Keçən ilin məzunları üçün bir az qəliz salınmışdı cüzi. Əslən rahatdır demək olardı əslində, amma hamsını rahat demək olmazdı və yəni. Düzdür, e, yaxşı bilən uşaq onun da yaza bilər bu qrammatika suallarını, amma Bu bu ilki məzun, e, yəni 11-ci siniflərə nisbətən məncə bu daha çətindir. Məsələn, ayın 13-ü verilən imtahan buna qat-qat rahat idi. Yəni orada adi suallar salmışdı. Orda çağırış nidası falan salmışdursa, burada biraz gəl demirəm çox qəlizliyi var əslində. Uşaqlar həqiqətən gəl razılaşdı ki, çətin bir şey yoxdur əslində. Amma orada belə rahat salınmışdursa, burada gətirib bu sualları salmağın təbii ki yeri yox idi özünüzdən məğdur olun. İnşallah yaxşı olar hər şey. Düşünməyin artıq bundan sonra nə olacaq. Blok hazırlayın ciddi şəkildə. İnşallah burada ə, nə qədər olsa blok əsasdır. Blok üstünə, yəni balını qoyur və bir yerdə toplanılır. Özünüzdən məğdur olun. Əgər bəyəndisə təbii ki, kanala abunə olun. <laughs> Niyə? Çünki yeni videolarımız gəlsin. Bəlkə də bir qüsur olduysa, üzrü sayın. Yəni ə cəhd etdim ki, yaxşı olsun, yaxşı bir şəkildə izah eddim ki, biz bundan sonra imtahan verən şagirdlərimizə də dəstək olaq. Özünüzdən mütləq olun. Növbəti görüşlərə qədər.